seçkilər Azərbaycanda aparılan islahatlara dəstək verməlidir və seçkilərin növbədən kənar keçirilməsinin əsas məqsədi də o idi ki, vaxt itirmədən islahatlar davam etdirilsin. Bu fikirləri Prezident İlham Əliyev, Türkiyə-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun rəhbəri Şamil Ayrımın başçılığı etdiyi nümayəndə heyəti ilə görüşdə deyib. Dövlət başçısı bildirib ki, ölkədə struktur islahatlar aparılıb. Hökumət və Prezident administrasiyası yenidən formalaşdırılıb. Milli Məclis bu işlərdən kənarda qala bilməzdir. İndi bütövlükdə ölkəmizdə gəncləşmə siyasəti aparılır, ancaq bu da çox düşünülmüş formada yaşlı nəslin təcrübəsi, gənclərin innovasiya meyli olması, gənclərin bilikləri, müasir deməli, proseslərə diqqətin yetirilməsi, bax, bu vəhdətin təşkil edilməsi üçün biz çalışırıq, hesab edirəm ki, buna nail olmuşuq. Dövlət başçısı MDB İcraiyyə Komitəsi müşahidə missiyasının nümayəndə heyəti ilə görüşdə bildirib ki, 1300-dən çox namizədin olması seçkilərə etimadın göstəricisidir. Qeyd edib ki, başlıcası Azərbaycan xalqının nəticələrdən razı qalmasıdır. İnsanlar kimə səs verəcəklərini və kimə etimad göstərəcəklərini seçə bilsinlər. Düşünürəm ki, seçki fəallığı da yaxşı olub, hərçənd başlıca olan bu deyil. Əsas odur ki, xalqın seçəcəyi insanlar məsuliyyət hiss etsinlər. Bilsinlər ki, əgər yenə də seçilmək istəyirlərsə, onda dairələrdə iş aparmalıdırlar. Bax, bu keçmiş parlamentdə çatışmırdı. Buna görə də parlamentin bir çox keçmiş üzvü dairələrdə işləmədikləri üçün seçkilərdə iştirak etmədi. Bu, yeni parlamentin qarşısında duran əsas vəzifələrdən biri olacaq. Prezident qeyd edib ki, ölkənin dayanıqlı inkişafının təmin edilməsi üçün deputat korpusu regionların problemlərini dərk etməlidir. Dövlət başçısı vurğulayıb ki, parlament üzvləri problemləri hökumətə, ictimaiyyətə çatdırmaqla onların həllinə kömək etməlidir.